dersini sana farkında değilim. Orada kalmışsın. Çadırda bak kurban. Çadırda. Çadırda. Çadırım. Paltar düz bir et paltar verin. Ötümüşüm. Üşüyorum. Sana kurban. Sen aldın mı? Sana. Çadır. Ha boş ver dün. Çadır aldın mı? Çadır mı? Abla oluyor. İki abla. Tam da sağda kal. Yani sağda kal. Bir teydadı iskan takıp özüne bir teydadı çadırda. Vali evlere de gitmek derdi, mümkün yoktu. Gece bir de geldi. Salam eyledi, bak geldi. Salam eyledi. Allah razı olsun. Sağda da kaldı. Bak yeğenim. Şuna geldim. Sana hele o şey yaz dedik tabi. Gözlerle hayli dedik. Sana kurban ol. Sağa gördüm. Ölürüm soyuk. Aha bu benim çadırım. Gördüm. Aha. Kurban olurum sen. Hatıram hiç tadı lanmıyor. Tamam yok. Hiç tadı vermiyor. Evden hiç tadı değilmiyor bu da. Yok tekenmeler ne netler. Hava koyma. Ay 3 ay bundan bak zil zil olup da aç hanım indiremeye derler şimdi. Ahı al vurma atır valla. Burada soyuktan ölürüm. Allah kömeğe olsun. Allah sizin kömeğe olsun. Allah işe değil az gelsin. Bu devlet o mu da yoktu şans hanım? Cana. Burada görün adam oturar. Hani olan biri buraya girə bilər boşu. Nailaşdı türü neynəsi. Axşam oldu bura getdi üstüdə gəlir. Anne mi? Ta kullan bu zəlzələdə belə olur. Kanıksa çox. Yox, kanıksa yoxdur. Kanıksımız yoxdur da görürsən taba bizim dərdimiz. Qəlləmiz dadımız qapı sorun içində. Mən bilim onda. Hə. Nailaşdı türü. Hala getsin səhər yapalım. Sürək içməyimizin yiyin. O taç istəyirəm sürək pişirəm. Ha. Kim gelir babada ve zelzelede bir tuzla dolu yastık gelir. Burada adam oturabilir mi? Bakın. Allah, o tahtı serkali. Orada su içti. Oradan su gelir, oradan su gelir. Yani öyle Allah göstermesin, öyle yatmaktadır bak. Şehir burada oradan oranda bak, yürüyen belirsiz. Boynumdan bir ağrı çıktı. Gide bura karabiyonda biz eşittik. Ha, öyle biz de ayak olmuş, hiç yatamırız hiç. Yani ne yaptırak ne? Ha. Sen atmış. Çok yerimiz yoktu. Yok böyle yedi, şimdi canlı veriyoruz. Ben evle az dişilmiyordum. Ne ev yetişilip, ne kanı içi verirler, ne yetişirler. Diyenlere deyirler, yok, hatman abad taşı burada. Ah, ben deyirim, böyle yere gelin bakın, ha. Fermanlara deyirim, gelin. Sadece yüzünde düzenler. Böyle? Yüzünde size kanı. Yok, böyle kanı. Kanı içi olsa bu kanı içi tutuyordu. Ehlerin yıprak. Kanı ver kanı. Alan bunu bak. Lidana bak, öyle uçmakta diye yok oldu. Bu kalları da sınır. Oraya orada direk akşam vurmuştuk daha. Akşam gittik direk vurdu, sen uçmasın. Karınlarına bir değişiklik sesini geldi. Hmm. Gelir, böyle bir duvara bak, bir tökülür.
duvarlarda cırılıb, yaxşı. Bunun içində əhləli yığıb öldürmək olar. Bəli, bəli. Deyib ki, eşidi şaxtıda, qarda. 3 aydan çox soğuşur, hələ gələn, bəli. Bir dənə ayı fərmanlara deyirəm, istada deyirəm, məni bədbin tanır, yaxşı. Deyir ki, yox, içəridə olan nasən demək, o vaciblərdə 5-6 dənə verir. Mən də deyirəm, 6 dənə mən istəmirəm. Verirsən hamıya ver, hamı söldədir. Gəlsin burada özü mənə bir dənə dam salim tapsın, versin bak. İndi gedib burada məsələn məriz adamlar, hamısı çadırda yaşayır. İndi bir şeyimizdə qalır, gedib baxıb görəcəm. Vəsail içində özü söldü. Bu qışınamı, soyuqla, bəli. Özü də hələ bu yaxşı havamızdır. Ya, bu yaxşı hava budur. Burada külək qopsa, əsl toy oradadır. Külək qopsa, yəni burada vicdanım budur. Seyfərdə bildirər biz gələndə, külək bizi maşını qoyduqlar da, qaçdıq getdi, maşa cavaş kirli qaldıq gecəni. Buranın külək qopsa da burada yaşamaq olmadı. Ekizə qalanlar da yox. Bəli, bilirəm də, yol bağladı, qaldın yazar, bəli. Bəli. Yəni kullan damlıqlarınızı deyil. Salın divarını sen bul. Sen bu temiz damız mı? Burada kalırsın. Hayır burada kalan bırak. Burada öyle de mesela götürün gelme götürünler kalırsın. Bu tabu bulanın vəzləridir. Ne dam var, ne koneksi var. Onlar çadırda da, da indi belədir. Küləkdə də bunlar görəlim alıdır. Bəli, da bu hər yer açıq, hər yer bəni küləkdir. Bəs bunun altını tüm olur, görürsün onlar. Necə gəlir da bu? Hələ ağdır fırsatı deyil var. Bu da bunun verilməsi ayrı. Özdə orada yatacaq, orada bir hesab hasıldır da onlar gəlirlər. Bu yönə qızlarım dostum qoyunları çöldə yatar da. Hə. Hələ bu qışda bu qaldı. Qarı içində budur. İndi yerin içəri gedir. İndi kəsdilərim hamısından soruşdum. Hamısı köşk getdi. Mən qaldım burada həkəmdarlıq elədiniz. Bə. İndi bu cür olsun da sata bilirik. Hə yerimiz var yağalı. Elə hər kim dövrədən zəhrə qoyunca yer tapın. Deyim axı yer harda elə çöldə qalıb qarın içində. Özə bat rahata da getdik. Bunun üstündə mən getdim cəhətləri əhsabına savaşdım. Görməyə də əstəbədə almam. Sözümüzü yəni deyənmirik, dərdimizi yer. Dördüm beşim, ələnlərə cənab, bir əzmə, sən azmə bir cənabı aparır. Yaralı dua, içəridə saxlamış. Baba ikisini aparır, gördü qapıda da elə. Mən bilirəm, Ədilfəz o çəpəli də vermədilər mənə. Ay Meynəqi ilə onun üstündə mən savaşdım. Dedi ki, kəndin hamısını yığın bir yerə, dedim babam, hamısını bir yerə, sən gəl bunun, bax, gör 5 toka ehtiyacdır, bax özün ver. Buradan özü qoyunu çöldə bəl. Ağaç qoyulur. O 5 qoyulurdan qoyulur. O kimi də verir məbləm buna. Doğum da satanmadıq. Yox, buna da köməkli edirlər. Satsan da həmən zərəli qoyulsun, da alacaq yarı qiymətdir. Bu cür olur. Gəlin orda, eyvanı da var. Bu tür onu adam geliyordu Nail Hanbur. Hem de diğerler yok. Burca alınmazdı. Burada da canlı gelemiyor la. Özümüzde merizik. Bak almış burada. Karın içinde. Oğlun damdaşı, oğlun heyvanı çölde, Andolullah'a çölde yatır heyvanı. Bu damının özleri gelir. Özleri vazine bak. Almışıq burada suyu. Bir gün nəfər var, bir xarab adam var, yığır var, ey gecə yan deyir ki, yaxşı qalır. Qızdır. Bu da məsələn mənim. Qoynağın da yeri bu sabır adı. Qoynağın da oldu, bu kız da çəpərdə saxlayırlar. Tamam, bir dəqiqə şey yaxın. Bu qarından heyvan niyə çöldə oturmaq? Məhz burada çöldə qalır. Məcbur aparır bu yeni çabaq oyunu. Burada qoyunu saxlayır. Qoyun burada burada qalır. Orada qoyunu saxlayır. Qoyun burada qalır. Orada qoyunu saxlayır. Qoyun indi gedib aşağı. Qoyun burada qalır. Qoyun burada qalır. Qoyun burada qalır. Burada soyaqdan üşüyürük, bak.
Ağası da məriz deyil. Geçin gəlin buraya. Elə bu çadırda qalırsınız. Hala. Evet, çadırda qalır. Bu qışın bu zadında da, bu sifətifdə də elə belə hələ ki verməyiblə kanislərdi. Bir dana verdi buxarı bir nəfər veribdi. Aha. Allah ondan irad olsun. Onun üçün. Bax, Əli özündəki onlar da gəl. Vallahi aşınmaz, yaman pişməli. Vallahi deyirəm gəlin. Gəlin buraya, bir yaxşı işin. Sağ ol, sağ ol. Sağ olasın, sağ olasın. Yazır neynəsin, bir dən məhəl deyil. Başmaqlarını çıxartacaqsın. Soyuqda bu nədir çəkir? Geçin gəl. Bu soyuqda, bu qışda o çadır təbii edir. Allah neyləsin. Allah köməkdir. Allahın işləri də, balıq da neyləsin. Allah köməkdir. Elə fəqət bizim intizarımız oldu ki, bir fəqət kanəkçi verirlər, buxarı verirlər, deyərlər ki, neynək. Heç olmasa pılı ilə verirlər. Heç olmasa, bəhəm, bəhəm. Vallahi onlar gəlin aşkısına. Yox, baxırlar onlara çadırda. Baba, nahar vaxtıdır. Yeyin gedin. Sağ ol. Sağ ol. Sağ ol. Allah abad eləsin. Sağ ol. Allah nə arımasın. Allah sizdən razı olsun.